Sadəcə kazino sözünü yazmaq kifayət edir ki, sosial şəbəkələrdə onlarla belə səhifə qarşına çıxsın. Hər birinin səhifəsi açıq, məlumatları isə şirnikləndirici. Daha çox ödənilən məbləğlər və göndərilən pullarla bağlı məlumatlar əks olunan şəkillər. Son zamanlar müxtəlif sosial şəbəkələrdə onlayn kazino və qumar oyunları ilə bağlı səhifələr çoxalıb. Hər kəs üçün açıq olan bu səhifələrdən istifadə isə rahat və limitsizdir. Hətta özlərinin də qeyd etdiyi kimi 7-24. Bir çox insanı bu üsulla tələyə salan səhifələrin qurbanları isə günü-gündən daha çox artır. Millət vəkili Ceyhun Məmmədovun sözlərinə görə get-gedə təhlükəli hal alan bu oyunlarla bağlı əksər ölkələr qanunvericiliklərində dəyişiklik edirlər. Ölkəmizdə də geniş vüsət almağa başlayan bu oyunlarla bağlı qadağaların daha da sərtləşdirilməsinə ehtiyac duyulur. Bununla bağlı mühafizə orqanları ciddi addımlar atırlar və biz bu istiqamətdə daha ciddi və sərt addımlar atmağa davam etməliyik və bu proseslərin qarşısını ciddi şəkildə mütləq almalıyıq. Daxili İşlər Nazirliyindən isə bildirilib ki, onlayn qumar oyunlarının təşkili ilə və bu mühitə çıxışın təmin edilməsi ilə mübarizə tədbirləri görülməkdədir. Ölkə ərazisindən qumar oyunlarında iştirak üçün imkanların yaradılması, o cümlədən qumar oyunlarının oynanıldığı virtual mühitə çıxışın təmin edilməsinə görə şəxs barədə inzibati xətalar məcəlləsinin 401-ci maddəsinə əsasən inzibati tənbih tədbiri tətbiq edilir. Elektron təhlükəsizlik xidmətindən isə bildirildi ki, bu oyunların qurbanına çevrilən insanlar maliyyə problemləri ilə üzləşməklə bərabər eyni zamanda şəxsi məlumatlarını da riskə atırlar. Beləliklə, kiber hücumlara şərait yaratmış olurlar. Belə ki, qanunsuz onlayn oyun platformalarında tez-tez istifadəçilərin şəxsi məlumatlarını oğurlamaq və ya maliyyə fırıldaqları törətmək məqsədi ilə onlardan həssas fərdi məlumatları, eləcə də bank kartı məlumatlarını daxil etmək tələb olunur. Bu da kiber dələduzlar tərəfindən vətəndaşların həssas fərdi məlumat və bank kartı hesablarına müdaxilə edilməsi, həmçinin kartda mövcud məbləğlərin oğurlanması ilə nəticələnə bilər. Elektron təhlükəsizlik xidməti vətəndaşlardan mənbəyi məlum olmayan platformalara şəxsi məlumatlarını və ən əsası bank kartı məlumatlarını yerləşdirməməyi tövsiyə edir. Ruzanna Kərimli, Şəhla Poladova, Xəzər Xəbər.